Prosesörümüz Xocalı yol gözləyir. Film kompozisiyasından Səbinə Əsədovanın ifasında Dadyonu sizə təqdim etdik. Hal-hazırda dayandığım bu gözəl portret isə vətən müharibəsində qələbəmizə və igid əskərlərimizə, şəhidlərimizə həsr olunmuş bir gözəl portretdir bu əsər. İlk dəfə məhz Mədəniyyət kanalının səhər çağında bütün geniş auditoriyada təqdim olundu və bu əsər özü artıq susaraq diqqətlə baxsaq çox şeydən danışır. Amma bugün studiyamızın qonağı var. Qonağımız kimdir? Hal-hazırda könül deyəcək. Buyur. Bəli, qonağımız elə bu gözəl rəsm əsərlərinin rəssamı Röyə Həsənovadır. Biz əlbəttə ki bilirik ki, incəsənətin bütün növlərində olduğu kimi təsvir incəsənətdə də vətənpərvərlik mövzusu əsas mövzulardan olub və bu gündə əlbəttə Xocalı soyqırımını özündə əks etdirən tabloları unutmaq olmazdı. Sabahınız xeyir olsun, xoş gördük sizi. Sabahınız xeyirli olsun, xoş gördük sizi. Biz buradan tabloya baxanda başqa bir hisslə, amma monitordan baxanda, televiziyadan baxanda artıq bu portretin nədən danışdığının şahidi oluruq. Bütün bu əsərlər hər biri rəssam təxəyyülünün nəticəsidir. Rəssamlar özləri bu vətən pərvər hisslərinə qapanaraq öz əsərlərində bu hissləri tamaşaçılara ötürürlər. Sizi görməyimizdə çox şadıq. Bugün 3 əsərlə gəlmişik. 3 əsərin hər biri özü özlüyündə böyük bir tarix yaşadır. Hal-hazırda bizə təqdim etdiyiniz əsərdən danışacaq, amma ilk növbədə mən istərdim ki, bu əsər deyil də sizin yanınızda olan digər bir əsərdən danışım. Çünki Xocalı soyqırımından 29 il ötür və bu əsəri görəndə əziz dostlar, həm də xatırladım ki, bu 3D effektli bir əsərdir və bu əsər artıq bu soyqırımın hansı istiqamətdə olduğunu, necə geniş olduğunun şahididir və bu kişi əsərə baxarkən artıq bu faciənin doğrudan da nə qədər qanlı olduğunun şahidi olur. Necə acınacaqlı olduğunun həqiqətən şahididir və bu rəsmin ərsəyə gəlməsi haqqında istəyərdik siz məlumat verəsiniz. Bir daha xatırladaq ki, bəşəriyyətin ən faciəvi soyqırımı Xocalı soyqırımıdır və əlbəttə ki, biz rəssamları bu mövzudan yan keçmədik. Bu mövzu bizim üçün çox bir ağır mövzudur. Və mən bu əsərimin adını günahsız qoymuşam. Burada bir mələyin, bir balaca övladımızın işğalçılar tərəfindən öldürüldüyü görsənir və o soyuq bir gecədə geyimsiz, paltarsız qalıb, donub. Bu çox bir, necə deyim sizə, çox bir ağır mövzudur, yəni bu haqda danışmaq çətindir. Çətin olduğu qədər də biz bunu hər zaman dilə gətirməliyik, Röyə xanım. Biz bunu hər zaman dilə gətirməliyik və bütün dünya bilməlidir ki, Azərbaycan xalqı 20-ci əsrin sonlarında bax, belə bir soyqırım yaşadılar. Bu əsərimizdən danışaq ki, bugün siz bizə 9-a qədər bir əsər ərsəyə gətirəcəksiniz. Artıq studiyamızda veriliş başlayandan etibarən siz artıq bu rəsim üzərində işlərə başladınız və 9-a qədər bizə nəyi təqdim etmək istəyirsiniz? Bu əsərimin adı Qarabağ Azərbaycandır. Burada aslan timsalında bizim ordumuzu göstərmişəm, çakkaların timsalında isə işğalçı erməniləri göstərmişəm və gördüyünüz kimi aslan əlbəttə ki güc və bizim ordumuzun gücünü göstərir. Necə ki bizim ordumuz bütün işğalçıları ölkəmizdən uzaqlaşdırdı və Azərbaycanın bütövlüyünü göstərirəm burada. Milli qəhrəmanlarımızı yada salıram. Yəni bu əsərlə çox söz demək istəmişəm. Bəli. Ərsə hələ ki gəlməyib, tam bitməyib. İndi inşallah burada tamamlama işləri. Bəli, tamaşaçılarımız xatırlatmaq istəyirəm ki, bu əsərə də diqqətlə baxanda, yəni bizim baxışımızla baxanda görürük ki, burada da 3D effektlidir bu bəli, əsər. Çıxıntılıdır. Çıxıntılı əsərdir, çünki burada dağları, burada meşəlikləri olduğu kimi göstəriblər və biz son olaraq bu işi saat 9-da sizə son nəticəsini təqdim edəcək. Sözün əsli mənasında əsərin özünə baxanda artıq Röyə xanımın söylədiyi kimi bu hissləri ötürə bilir, bu hisslər var və əlbəttə ki, aslanların çəkdiyi o nərə ilə biz artıq bütün bir Azərbaycanı qura bildik. Bir də əziz tamaşaçılarımız xatırladırıq ki, Xocalı faciəsindən, Xocalı soyqırımından 29 il ötür və 29 il ərzində biz çalışdıq ki, bu soyqırımı təkcə özümüz deyil, bütün dünyaya çatdıraq və bütün dünya da
bu soyqırımın nədən ibarət olduğunu bilsinlər. Bu mövzuda biz sizə bir çox layihələrdən danışacaq, qonaqlarımızla danışacaq və hal-hazırda Röya xanımın əl işləri siz canlı yayında izləyirsiniz ki, studiyamızdadır və verilişimizin yəni ilk saatin sonuna qədər bu iş tam olarak size təqdim olacak. Elbette biz gedişatla da sizi tanış edeceğiz. Ama Röya Hanım, düşünüyorum ki, benim kimi bir çox tamaşaçılara da maraqlıdır ki, siz elinizde boyalarla işliyorsunuz. Ama bu çıxıntılı hisseleri, hatta hala da yaş olduğunu hissedirdik. Bunları neyle etmek mümkündür? Əlavə hansı vasitelerden istifadə edirsiniz? Burada həm yağlı boya, həm akril, həm qum. Burada eksperimentler çok aparmışam. Bəli. Mən çok sevirəm çıxıntılı işleri. Böyük belə qoyulan yağlı boyanı, mazoqları, amma ki burada bəzi incelikler var, o tam bütöv şəkildə deymək olmur, ona gerek görəsiz. Bəli, bu yaxmalardan istifadə edirsiniz və qabarıq şəkildə olur. Bir çox sərgilərdə də iştirak eləmişsiniz. Hansı əsərləriniz sərgidə olub? Yəni o vətən müharibəsi ilə bağlı olan əsərinizdən xəbərimiz var. Bunu barədə danışmışdıq, işıqlandırmışdıq. O bayaqları danışdığımız bu Xocalı soyqırımını özündə yaşadan o əsər hansı bir sərgidə iştirak eləyibmi? Çünki biz çalışırıq ki, baş verən hadisələri bütün dünyaya çatdıraq və bilirik ki, hər bir sahənin özünün dünyaya çıxışı var. Sizin xarici ölkələrdə yaşayan həmkarlarınız var, dostlarınız var. Onlara bu barədə məlumat Elbette ki, nəinki Azərbaycanda, ölkəmizin daxilində və xaricdə bir çox sərgilərdə iştirak etmişəm. Xocalı soyqırımına ait sərgilər çox olub. Almanya'da olub. Almanyanın səfirliyi təşəbbüsü ilə orada keçirilən sərgi oldu. Orada iştirak etdim. Türkiyədə, Gürcistanda, keçən il məsələn Türkiyədə və Gürcistanda sərgi keçirildi Xocalıya ait. Bir çox ölkələrdə olur və biz çalışırıq rəssamlar, öz işlərimizi orada nümayiş etdirək, Azərbaycanı təmsil edək, Xocalı haqqında işlərimizi göstərək. Mütləq və həmçinin həqiqətləri onlara çatdıraq. Həqiqətləri əlbəttə ki, həqiqətləri çatdırırıq və dünya artıq bunu görür və bilir. Yenə də davam edəcək. Bəli, Röya, biz səni çox da yormuyuruq, sən öz işini davam etdirsən, əziz tamaşaçılarımız. Mən isə Röyanın digər bir əsərinin yanına yaxınlaşacağım. Könül də bir gəlsə yanıma çox yaxşı olar, çünki bu əsər mənim ən çox sevdiyim əsərlərdən biridir. Və Könül, mən burada bir məqamı xüsusilə vurgulamaq istəyirəm ki, bu əsərin özünün simvolikası ondan ibarətdir ki, biz bilirik ki, Qarabağ dediydi, Şuşa dediydi, ilk ağla gələn xarı bülbüldür. Əlbəttə. Qələbə bugündə simvolumuza çevrilən. Bəli, qələbə simvolumuzdur, igidlərimizin simvoluna çevirdi, Qarabağın simvoluna çevrildi və bizim əsas məqsədimiz Qarabağımızı işğalçılardan azad etmək, öz torpağımıza qovuşmaq və yenidən dünyanın yeganə nadir bitkisi olan, çiçəyi olan xarı bülbülü görmək. Bəli, və onun da həqiqətən bizim gözəl Qarabağ torpaqlarımızda yetişdirilməsidir ki, artıq bu işlərdə də çiçəklənmə dövrünü yaşayırıq və biz hər zaman qələbə hissini, qələbə sevincimizi efir vasitəsilə sizinlə bölüşürdük. Amma qələbə hissini yaşayarkən də tariximizi unutmamalıyıq və tarix boyu yaşadıqlarımızı unutmamalıyıq. Ona görə də Xarı Bülbülün keçdiyi yolları da xatırlamalıyıq və Xarı Bülbülün incəsənətdə necə əks olunması, hansı sahələrdə əks olunması barəsində hal-hazırda bizim əməkdaşımız Natəvan Abbasının süjetini izləyəcəyik. İzləyək, daha sonra sizinlə birlikdəyik.